Getdik Qaxın Sarıbaş kəndinə. Çay da keçəcəyik hə? Ana, ana, ana. Gecə necə qayıdacağıq qardaş? Gəldik çatdıq Sarıbaş kəndinə. Kənd eradan əvvəl mövcud olub. Bu gün bizim üçün nə hazırlamısınız? Qaxac ətindən hazırlanmış əvəlikli plov. Əbəlikli plov, üzərində də qaxac əti. Bu mənzərədə Acıtmalı kömbə. Görürsən içində ətdir, dolmadır. Qaxda Sarıbaşda xəlyar yeməyi. Çox dadlıdır bibi. Qaxda Sarıbaş kəndində qaya yarpağı dolması. Tənək yarpağından da yumşaqdır. 172 çeşiddə yemək var. Buralar cənnətdir, cənnət. Baş sponsor Lake City Yaşayış Kompleksi. Sponsorlar: Oba Marketlər Şəbəkəsi, Çayka Şirniyyat məhsulları, Trend vitaminli içkiləri,